Hər vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Astıl İnformasiya Agentliyi Musavat.com-a istinadən xəbər verir ki, Qənirə Paşayeva Novruz bayramı ərəfəsində vətən müharibəsinin bir qrup şəhidinin xanımları ilə görüşüb. Komite sədri şəhidlərimizin xanımlarının ürək sözlərini, qayğılarını dinləyib, qədir bilən xalqımızın, dövlətimizin şəhid ailələrinin yanında olduğunu, həmişə də belə olacağını söyləyib. Qənirə Paşayeva Azərbaycan Respublikasının Ali Dövlət Rəhbərliyinin şəhid ailələrinə yüksək diqqət qayğısından danışıb, həmin diqqət qayğının hər bir millət vəkili üçün də örnək təşkil etdiyini söyləyib. O, əziz şəhid xanımları ilə əziz milli bayramımız Novruz ərəfəsində görüşün, ümumiyyətlə şəhid ailələri ilə hər görüşün onun üçün çox əziz görüş olduğunu bildirib, şəhidlərimizin əziz ruhuna ehtiramını bildirib. Dəyərli bacılarım, hər bayramda ilk anılacaq insanlar sırasında ən öndə şəhid ailələrinin üzvləri gəlir. Sizi Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edir, ən xoş diləklərimi yetirirəm. Tanrımıza şükür olsun, şəhidlərimizin qanı yerdə qalmayıb, onların ruhu şaddır. Sizlərin ömür gün yoldaşlarınızın şəhadət şərbəti içdiyi torpaqlarda müqəddəs bayrağımız dalğalanır. Vətən uğrunda canını qurban vermiş qəhrəmanlarımızın timsalında bütün şəhidlərimizin ruhu qarşısında ehtiramla baş əyirik.